Ai, um Deus. On ki açtı ailenin xəstəliklə əlaqədar ailəsi bizə müraciət etmişdi və həmən gəldik. Həmən ailə buradadır, ailənin də özü buradadır. Ailənin noyabr ayının 23-ü bacısı, qardaşı ikisi bir yerdə qızılcık çıxarıblar, qızılcık xəstəliyinə düçar olublar. Qardaşı yaxşı keçidib, lakin Aynur çox ağır vəziyyətdə olub. Aynur özü məktəblidir, 12 yaşı var, gözəl oxuyur, əlaçı. Aylin. Aylin də uşağın adı. Bəli, Aylindir, Aylin deyirəm. Buyurun, uşağın atası buradadır. Danışın, necə oldu Aylin, bax belə bu vəziyyətə düşdü. Noyabrın 20-ci idi. Qızılca çıxdı. Bir həftə qızılca çəkdi. 3 gün qızdırma, 3 gündə qaşınmaları oldu. 9 gün ərzində ağırlaşdı. 9 gün ərzində ağırlaşdı. Sonra Şirvan balnesasına apardıq. Orada biz nevropatolog Xəyalə xanımı görsətdik. O bizə bir gün ərzində napravlin verdi. Nevroloji Əbülfəz Qarayevlərinə balnesaya. Uşaq balnesasına. Orada şey balnesasına. Koma vəziyyətinə düşmüşdü. Biz ora yolladılar, bizi ora qızılcığa əlaqədar xəstəliyə. Orada bizi qəbul elədilər. Bir gün, 5 gün ərzində saxladılar. Sonra bizi napravlini verdilər uşaq nevroloji balnesasına. Bir gün orada saxladılar. Orada bir saturasiyası aşağı olduğu üçün, onlarda o aparat olmadığı üçün yenidən bizi napravlini verdilər Əbülfəz Qarayev adına balnesaya. Yenidən gəldik ora. Bir ay müddətində orada qaldıqdan sonra yenidən nevroloji balnesaya yolladılar. Həmin nevroloji balnesası bir ayda qaldı. Sonradan yenidən bizi napravlini verdilər ambulator müalicəyə evə. Həmin müddətdə də biz elə bir şey Həmin müddətdə də şey biz müalicə müddətində də dərmanları şəxsən özümüzdən aldıq. Hansı ki dövlət balnisası olarla bizə aldırdılar dərmanları. Zavirak adlanan bir dərman idi. Həmin dərmanları biz alırdıq. Gündəlik 85 manat pul verirdik, biz onu alırdıq. Hər gündə o dərmanı alıb vururduq. O virus əleyhinə, bir də iltihab əleyhinə idi. Bir gündə neçə istifadə edirdiniz? Bir gündə hardasa 5 ədədini istifadə edirdik. Bir gündə elə bir gün ərzində 5 ədəd istifadə edə bilirdik. 85 manat dəyərində bir dərman idi Zavirax. Nə Sonradan qədər qaldı? Neçə müddət qaldı xəstəxanada? 2 ay müddətində elə bir ay neçə Əbülfəz Qarayevanda balnisa, bir aydakı nevroloji balnisada qaldı. Yaxşı olmadı. Xeyr, yaxşı oldu. Bu nənəsi saxlayır, bu nənəsi ilə də əlaqə saxlayır. Salam xanım, hər Salam, vaxtın xeyirli salam. olsun. Sağ ol. Keçmiş olsun Xanım, sağ ol. buyurun. Uşağı noyabr ayında belə xəstələndi 23-də. Qardaşı ilə bir yerdə çıxartdılar. Qardaşı sağaldı, amma bu ağırlaşdı. 3 gün qızdırdı, 3 gün səpdi. 10-cu gün uşağın halı çörüldü. Apardı Əlbayram balnesasına. Xəyalə xanım baxdı. İndiki Şirvan şəhəri. Hə, indiki Şirvan şəhəri. Bir gün orada saxladılar, göndərdilər şeyə, Bakıya. 2 saylı şeyə də balnisya, Qara evə. Orada yatar, bir ay orada yatdı, bir ay da nevrolojda yatdı. Ana yenə gəldi, uşaq evə bıraxdılar, amma uşaq sağalmayıb da. Bax, vəziyyəti də budur, gördüyünüz kimi. Siz zəhmət verirsiniz uşağı çəkməyə. Çəkilsin, əlbəttə çəkilsin. Bak Xəyalə kızımız. Aylin, Kimin? Aylin. Aylin kızımız. Noyabr ayının 23'ünden. 23'ünden 23. ile kadar bak bu vəziyyətdə olub. Çok sağlam Əlaçı uşaq olub. olub. Çok sabahlı uşaq olub. Ama amansız xəstəlik, kızılca xəstəlik Aylin'i bu vəziyyətə salıb. Hal-hazırda biz Hacıqabı rayonundayıq. Aylin'in evindeyik. Hanım biz buradan tədirlə əlaqə saxladıq. Ben buradan Kənan Kərimova təşəkkür edirəm. Hacıqabıl rayonu Səhiyyə Naziri, Səhiyyə Şöbəsinin müdürünə əlaqə saxladı. Bizimlə əlaqə saxladı. Birazdan təcili yardım gələcək. Sabah da həkim göndərəcəklər uşağın müalicəsi üçün. Biz buradan şəfa arzulayırıq uşağa. Hal-hazırda atasına zəng vurdular, nevropatolog geldi.
Bütün nəticələr sizə deyəcəyim. Buradan hər kəs izləyir. Təşəkkür edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Aylin balamız sağalsın. Biz yenidən bura qonaq gələk inşallah. İnşallah. Dəyərli izləyicilər, bax Aylin bax belə gözəl bir qızımız olub. Məktəbdə müəllimlər deyirlər ki, əlaçı olub. Lakin amansız qızılca xəstəliyi aynı qızımızı bu vəziyyətə qoyub. Biz buradan təşəkkür edirik. Bir daha təbibə Kənan Kərimova təşəkkür edirəm. Həmən əlaqə saxladı Hacıqabul rayonunun səhiyyə müdürünə, xəstəxana müdürünə. İndi gəlirlər, görək Aylin balamıza nə deyəcəklər. Aylin balamız çox ağır durumdadır. Hər kəsdən kömək etməyə xahiş edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Həkim gəldiyi üçün canlı yayımı bağlayıram. Minnətdaram hər birinizə.